Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verildiyi kimi Bakı şəhəri Xətay rayonunun Yusif Səfərov küçəsində yerləşən Respublika Perinatal Mərkəzində baş vermiş yanğın bəhaşa verib ilkin araşdırmalar zamanı müəyyən edilib ki, 3 nəfər tüstüdən zəhərlənmə səbəblə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunub. Onlara zəruri tibbi xidmətlər göstərilib, vəziyyətləri stabildir, ambulator müalicə üçün evə buraxılmaları nəzərdə tutulub. Dərin təəssüf hissi ilə qeyd edirik ki, mərkəzin yeni doğulmuşların intensiv terapiya şöbəsində müalicə alan 4 uşağın meyiti aşkar olunub. Fakta görən Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225-3 yanğın təhlükəsizliyi qaydalarını pozma ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda və 314-3 maddələrlə cinayət işi başlanıb. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.